Baxmayaraq ki, Ermənistanın Xarici İşlər Naziri Moskva səfərindən imtina etdi. Buna rəğmən Azərbaycanın Xarici İşlər Naziri Bayramov Moskva səfərini reallaşdırdı. Çünki Moskva ilə müzakirə olunacaq bir çox məsələlər var. Hansı ki, bu problemlər artıq 3 ildir mövcuddur və hələ də öz həllini tapmayıb. Və bu məsələlərin içərisində ən əsas məsələ 10 noyabr sənədinin həyata keçirilməməsidir. Bilirsiniz ki, 10 noyabr sənədinin 4-cü müddəası qanunsuz erməni silahlı birləşmələrinin Azərbaycan ərazisindən çıxarılması məsələsidir ki, Rusiya bu məsələni özünün geosiyasi maraqları kontekstində həll etmək istəmir. Və bu da problem yaradır. Çünki əsas problem və Laçın yolu ilə Laçın yolunda süni olaraq yaradılan böhranın əsas kökündə duran məsələlərdən biri məhz budur. Çünki zamanında qanunsuz erməni birləşmələri Qarabağdan çıxarılmış olsaydı, bugün Azərbaycan çox rahat şəkildə özünün ərazisində yataqlarını monitoring edə və gələcək perspektivi müəyyənləşdirə bilər. Fikir verirsinizsə, problemlərin kökündə Rusiyanın üzərinə götürdüyü öhdəliyi yerinə yetirilməməsi ilə bağlıdır. Buna görə bu mütləq mənada çözülməlidir və çözülmədikcə Azərbaycan-Rusiya arasında gərginliyin davam edəcəyi gözlənilendir. Ayrıca bildiyiniz kimi Azərbaycanın Qarabağda istismar olunan, oğurlanan sərvətlərinin arxasında təkcə erməni mafiyası dayanmır. Rusiyada müəyyən şəbəkələr var ki, bilavasitə onlar da bu prosesin içərisindədirlər. Hətta İranda var bu proses. Yəni buna görə də bu problemləri bilavasitə çözməyə ehtiyac var. Yadınızdadırsa, Laçın yolunda Azərbaycan xalqı etiraza başlayandan dərhal sonra Rusiya prezidenti Azərbaycan prezidentinə telefon zəngi etmişdi. Və əminəm ki, bu telefon zəngində bu məsələnin araşdırılması müzakirə predmeti olmuşdu. Çünki Azərbaycan prezidenti bilir ki, bu prosesin içərisində Rusiya Müdafiə Nazirliyinin, müəyyən şirkətlərin bilavasitə iştirakı var və yəqin ki, buna adekvat olaraq Rusiya prezidenti bu məsələnin araşdırılacağını deyil. Ona görə də bu məsələlərin həllini tapmaq üçün müzakirəyə ehtiyac var və bir məqamı da deyim ki, yaddan çıxmasın. Rusiya Xarici İşlər Nazirliyi hələ də çox təəssüf ki, öz saytında verdiyi açıqlamada Azərbaycanın toponimlərini, eyni zamanda Qarabağı, Dağlıq Qarabağ adlandırmağa davam edir. Yəni bu, bilirsiniz, Azərbaycan dövlətinə və onun qanunvericiliyinə ən böyük hörmətsizlikdir. Və düşünürəm ki, bugün biz, əgər Avropa Şurasının insan hüquqları nümayəndəsi Miatoviçə Dağlıq Qarabağ əhalisi deyə bir məhrumun olmadığına etiraz ediriksə, eyni bəyanatı biz ruslara qarşı da tətbiq etməliyik ki, bir dəfəlik Dağlıq Qarabağ məsələsindən imtina olunsun. Azərbaycan qanunvericiliyi var, Azərbaycan prezidentinin konkret sərəncamı var və bütün bunlara hörmət olunmalıdır.